İntihar etməmək üçün səbəblər. İntihar sondur. Bir həyatın var. Əgər onu sonlandırsan, heç vaxt ikinci şansın olmayacaq. İntihar etməsən, bəlkə də xərçəngin çarəsini sən tapacaqsan. Bəlkə də bütün insanlığa faydalı mütəxəssis olacaqsan. Yaşamasan, nəyə qadir olduğunu necə görəcəksən? İntihar etmə, yağışın altında rəqs et. Göy qurşağına tamaşa et. İnsanlara gülümsə. Sən gülməsən, dünyada bir gülüş az olacaq. Uşaqların gülüşünü dinlə. Tanımadığın insanlara iltifat et. Və qarşılığını al. İntihar etmə, təbiəti seyr et. Küləyin səsinə qulaq as. Həyat gözəldir. Həyatındakı kiçik problemləri unut. Və həyatı gözəlləşdirən kiçik detalları düşün. Sən intihar etdikdən sonra səni ilk tapan insan özünü necə hiss edəcək? Həqiqətən də onlara o hissi yaşatmaq istəyirsən? Güclü ol. Sən xüsusi və dəyərlisən. Hələ yaşamalısan, davam etməlisən. Bu, sənin hekayəndir. Hekayəni erkən sonlandırma. Sona qədər yaşa və mübarizə apar. Əgər intihar etsən, sadəcə olaraq bir statistik olacaqsan. Yaşamağı seç və dünyada dəyişiklik et. Ürək döyüntünü hiss et. Yay havasını hiss et, dənizi xatırla. Heç kim o cür ölümə layiq deyil. Bu dünyaya yaşamaq üçün gəlmirsən. Yaşamağa davam et.